Salam. Bakı News TV-nin əfrində fərqli baxış verilişidir. Bizim bir mahnımız var. O, Bakçılı balasıyam. İndi mən deyim ki, mən Azərbaycanlı balasıyam. Azərbaycanda da qalasiyam. Yəni bunu nəyə gətirir, ha? Hə? Görürsən, şərharlər yazırlar ki, gedib oturmusunuz xarici danışır, də danışırsınız, eləyirsiz. Mən xarici də öyrənirəm, mən Bakıdayam. Xalqımın içində arasında Belə bizim o papaq kenosu var. Orda o pul verir mirziyə, mirzə qeydir ki mən rüşvət almıram. Rüşvət almaq adamı gözəkölyələ eləyir. İndi bunu da nəyə gətirirəm? Məni tanıyanlar bilir, mən zakaza işləmirəm. Mən gördüyümü, yaşadığımı, xalqımın gördüyün, yaşadığını deyirəm. Çoxlarının məndən xoşu gəlmir. Onu da bilirəm. Deyərdim ki, çoxları məni sevmir. İndi mən qızdırıram ki, məni sefsinlər. Məni elə sevməsələr yaxşıdır. Mən Azərbaycanı olduğu kimi deyirəm. İndi mənim Kiməsə hardasa münasibətim necədir, necə döyür? O mənim şəxsi münasibətimdir. Sizin də hamınızın şəxsi münasibətləriniz var. Kimə qarşısa yaxşıdır, kimə qarşısa pisdir. Mən yenə deyirəm ki, mən xalqımın yaşadığını danışıram. Xalqımın əzabını, əziyyətini dilə gətirirəm. Hara sa çatdırmağa çalışıram, kimlərəsa çatdırmağa çalışıram. Mən Azərbaycanlıyam. Zəkazada işləmirəm. Nəyə keçirəm? Hələ bu çıxışdan sonra da bir çoxlarının yəqin ki məndən xoşu gəlməyəcək. Mən bu gün özümüzdən danışacağam. Hələ biz Azərbaycanlılardan. Bilirsiz Biz elə ağlayırıq ki, ay bu pisdir, ay o pisdir. Yaşamaq çətindir, dolanmaq çətindir. Orda rüşvət alırlar, burada rüşvət alırlar. Çımallar. Və kim verir? Orda oğurlayırlar, burada sözümüzü kəsirlər, orda bizi təhqir eləyirlər, orda bizal çaldılar. Kim eləyir bunları? Biz özümüz eləyirik bunları özümüzə qarşı. Əgər müxalifət rüşvət alıb xalqı satırsa, hansısa qüvvələrə işləyirsə, o müxalifət Azərbaycanın müxalifəti də Azərbaycanlılardır. Məllim rüşvət alıb təhsini bərbad günə qoyursa, uşaqlarınızı bədbəx deyirsə, o müəllim Azərbaycanlıdır. Həkim rüşvət alırsa, xəstəni pis müalicə eləyirsə və yaxud müalicə eləmirsə, o həkim də Azərbaycanlıdır da. Polis rüşvət alır, cinayət örtbasdır eləyir və yaxud hansısa bir cinayətə yol açır, o polis də Azərbaycanlıdır. Prokuror rüşvət alır, polisin elədiklərinə göz yumur. Və ya xod başqa bir o həkimin elədiklərini göz yumur, o müəllimin elədiklərini göz yumur və yaxud o icra hakimiyyətində işləyənin elədiklərini göz yumur və yaxud o hansısa bir nazilikdə işləyənin hərəkətlərinə göz yumur. O prokuror da Azərbaycanındır. Məhkəmə rüşvət alır. Görürsən ki, qərar qəbul eləyir, qərar çıxardır, haqqı verir nə haqqı məhkəmə də Azərbaycanlıdır. Yaxşı. Burda nənə təcə çıxardıq biz. Biz özümüz özümüzə eləyirik də. Əgər bizim mənəviyyatımız çürüyüldüsə, biz kimi günahlandırırıq. Ələyə salamın bir hədisi var ki, hər xalq özünə layiq olan hakimiyyətin rəhbərliyi altında yaşayır. Əgər bu xalq belədirsə, onda biz hakimiyyətdən nə umuruq? Biz onda niyə çıxıb qışqırırıq ki, hakimiyyət pisdir, hakimiyyət pisdir? Açıq danışıram da. İnciyənlər də olacaq, xətirinə dəyənlər də olacaq. Hələ bu rüşvətxorlar özləri üçün növbədə Mənə qarşı əlbəttə ki pis mövqeydə olacaqlar. Bu rüşvət xorlarının qonaq qrabası da mənə qarşı ki pis mövqeydə olacaq. Amma bunlar rüşvətxor da axı. Bunlar bu xalqdan oğurlayırlar. Bunlar bu xalqi satanlardır. Və kimdir bunlar? Bunlar da bu xalqdandır da. Bunlar da Azərbaycanlıdır. Yaxşı aparıb rüşvəti verən kimdir? O da Azərbaycanlıdır. Qardaş, biz haqqımızı tələb eləmiriksə, müti qul kimi yaşayırıqsa, onda bəs biz nəyə şikayət edirik? Biz niyə çıxıb deyirik ki? İlham Əliyev pis prezidentdir. İlham Əliyev düz işdəmir. İlham Əliyev nəyinə məlumdur ki? Mən İlham Əliyevin tərəfinə tutmuram. E, i̇ndi kimlərsə mənə deyəcək ki, İlham Əliyevin qurduğu hakimiyyətdir bu. Bu hakimiyyət belə deyil. İlham Əliyev də buna cavabdehdir. Ha, hə, İlham Əliyev buna cavabdehdir. Bu hakimiyyətdir. Amma cavabdehliyin əsas hissəsi bizim üstümüzə düşür axı. Bəs biz niyə səsimizi çıxarmırıq? Ha, indi deyəcəksiniz ki, səsimizi çıxardarıq, tutub basarlar bizi, e, həbs eləyəllər, doyarlar, soyayllar, belə eləyəllər, həll eləyəllər. Yaxşı, birin dəyərləri, ikinin dəyərləri, üçünün dəyərləri söyərlər. Biz bir-birimizi satırıqsa, biz bir-birimizə hörmət eləmiriksə adi hallarda. Hakimiyyət də bizdəndir də hakimiyyət bizə nə hörmət eləyəcək? Biz hamımız bir kütləyik. Aşağıdan yuxarı, yuxarıdan aşağı. Biz belə yaşayırıq. Yuxarı oğurur iy öz qədərində. Orta oğurur öz qədərində. Aşağı oğurur öz qədərində. Biz yenə deyirəm, mənəviyyatı çürük bir kütlə. Biz mübarizə aparmaq istəmirik. Yeri gələndə qorxuruq, yeri gələndə belədir hələdir. Yaxşıadi bir haldir. Görsən ki, sadə bir vətəndaşdır, bir kəndçidir və yaxud kimdir. Satır ineyin, danasının orası, burası, aparıroğluun verir bir 15 min düzəldir polisa. O da sabah başlayır oradan rüşvət alıb evə gətirməyə. Bəyəm o onu polisa düzəldəndə bilmirdi ki, niyə düzəldir onu polisa? Onu polisa düzəldirdi ki, o getsin orda elə rüşvət alsın, gətirsin, bunu da saxlasın, balalarını da saxlasın. Və ya xod bir başqası. Aparır rüşvət verir. İndi hansısa bir qohumun oğlun, qızın, qoyur hansısa bir işə. O onu o işə qoyanda rüşvət verir. Bilmirdi ki, o işə qoyur onu ki, o getsin orda rüşvət alsın. Buna da versin, ona da versin. Gəlin fikirləşək də dərindən. Mən həmişə deyirəm ki, mən düşünmək üçün danışıram. Bəlkə belə də o Ağrı belədir. Belədir də, fakt budur. Yeri gələndə gedib banklardan kredit götürüb, aparıb rüşvət verib, harasa işə qoyub ki, ha, getsin orda qazansın, gətirsin ailəni saxlasın, onu eləsin, bunu eləsin. Biz özümüz bu fikirdəyik, hamımız. Biz 1-ci sinifdə oxuyan uşağınızı bu fikirdə tərbiyələndirməyə başlayırıq. Uşağa bir karobqa şokolad və ya xod nəsa və ya xod konvertdə pul verəndə ki apar ver bunu müəllimə biz onda fikirləşməliyik ki nəyini edirik biz. Deyəcəksiniz olmayıb, olub axı. İc ailədən birində bu olub, üç ailədən birində bu olub. 8 yaşında, 10 yaşında, 15 yaşında uşağın yanında oturub. Müzakirə edəndə ki Hə, aparı filancəyə, filan qədər rüşvət vermək lazımdır ki, filan işi həll eləsin. Oğul uşaq necə böyüyəcək? Oğul uşaq nə tərbiyə alacaq? Biz özümüz bu düşüncə deyik. Bəs biz indi kimdən nə umuruq? Kimdən nə gözləyirik? Gedirsən həkimin yanına, Əlivi cübbatırsan dəsmal çıxarmağa, salfetka çıxarmağa, əlivə baxır ki, pul verəcəksən. Bob bu, onu öyrəşir. Bob bu, onu anlayır şey. Çünki bu da gündəli yığılmaldı, aparıb verməli idi, ondan yuxarıdakın, o da ondan yuxarıdakın və getdi belə davam elədi. Bu belədir də. Və bu həkimə vur rüşvəti verən kimdir? Bizidə. Yenə deyirəm, bu polisa rüşvəti verən kimdir? Yenə bizidə. Yoldaş, biz özümüz əyə, belə yaşamğa öyrənmişiksə, biz özümüz belə yaşamaq istəyiriksə, biz kimdən nə umuruq? Biz özümüz öz evladımızı aparıb pul verib qoyuruqsa hansı bir işə ki, get otur orda rüşvət al gətir mənə də ver. Biz kimdən nə umuruq? Biz bu Bunu düşünməyə valsın. Adi bir şeydir. 5 nəfər durur harvasa növbiyə gözləyir. Bir nəfər gəlir, basır özün keçir qabağa, xoxur özün içəri. Deyirsən ki, ay bala, burda növbədir. A mən bir kəlmə söz soruşacağam. O bla gəldik, elə biz də bir kəlmə söz soruşacağıq da. Buna bi, baxırsan adi haldır. Bu oldu ki, Bu xalq biri-birinə hörmət eləmir. Əgər bu xalq biri-birinə hörmət eləsə, o gələr yaxınlaşar, soruşar ki, "Axırıncı kimdi?" Mən. Həmin sözdən sonra. Fikir verin, adi həyatdır bu. Və ya xod avtobusda, və ya xod metroda 18, 19, 20 yaşında, 25 yaşında cavan oturub telefonuna zillənibsə, Ağ saqqal ağ bir şey dayanıb sorda, hamilə qadın dayanıb sorda. Və yaxud o bir özün yuxulluğa qoyubsa. Sə yatıb bu. Burdan başlayır hamsi. Burdan da gedir üzü yuxarı. Əgər biz bir-birimizi küçədə, bayırda, orada, burda təhqir eləyiriksə, bir-birimizi alçaldmağa çalışırıqsa, bir-birimizin sözü bir-birimizin boğazından keçmirsə, Və ba, buradan başlayır hər şey. Biz kimdən nə umuruq? Əgər hamımız belə isə. Bir adam çıxsın desin ki, mən həyatımda heç olmasa 2 dəfə, 3 dəfə rüşvət verməmişəm. Heç olmasa azı 2-3 dəfə rüşvət verməmişəm. Çıxsın bir adam desin. Söz bilirsiniz, mən rüşvət vermirəm. Mənə düşmən kimi baxırlar hər yerdə. Mən rüşvət vermirəm. Açıq da səsimi çıxardıram. Və mənə də Azərbaycanda hər yerdə düşmən kimi baxırlar. Çünki bax bu belə bir adamdır, bu belədir. Arxamda nə danışıqlar danışıqlar, nə deyirlər, deyirlər. Mən bayaq iqdəni götürmüşəm özümə. Niyə rüşvət verməliyəm axı? Verəsi bir şeyim də yox sözün açığı. Hələ bir hərəkət də eləmirəm qeyri-qanuni. Gedim onu mən rüşvətlə nọtpastırayım deyim. Eləsəm də mən onu rüşvətlə nọtpastıra elənməyəcəyəm. Həyə qanunu pozmuşam, elə pozmuşam. Budur. Bu əqidəni götürüb gedirəm. Bu əqidə ilə yaşayıram. Gəlin yığışaq hamımız fikirləşək də. Ağrı biz özümüz çürümüşük, daxilən çürümüşük. Biz evladlarınızı da bu yaşından çürüdürük. Biz bu həyatı qəbul eləmişik, başqa həyatı biz yaşaya bilmədik. Nə qədər rüşvət verib əlilliyi alanlar var. İndi deyəcəklər ki, Həqiqət nəyəndən danışır? Bizim çörəyimizə bəis olur, belə olur, həqiqət. Hənan başa düşürəm, iş yoxdur, işsizlikdir, məcburdur, gedir rüşvət verir, bir xəstəliklə çıxır əlilliyə. Bu dəqiq Azərbaycanı yoxlasaz, bəlkə Azərbaycanın bir 30%i psixi xəstədir. Belədirsə, lolu dildə dəlidir. Vəri pulu alır. Amma gedir həqiqi əlillik. Əlillik almağa mümkün deyil. Çünki orada oturan o alçaq öyrəşib rüşvətə. Və onun üstündə oturan alçaq da ona haqq qoyub ki, sən əgər əlillik yazıb versən, hər əlillikdən plan qədər bura gəlməliydi. O da baxır ki, mən indi buna əlillik yazıb versəm, gedib ona sübut eləyə bilməyəcəyəm ki, bu həqiqə əlildi. Bu pulu cibimdən qoymalıyam. Gördü Sara gəldi, çıxdı. Biz özümüz özümüzə quyu qazırıq. Özümüz də o quyuya düşürük. Hər sahədə belədir. Hər sahədə. Nəzarət eləməli orqanlar heç biri. Çünki onlar da rüşvətin içindədildilər. Onlar da batıblar bu rüşvətə. Mən yenə deyirəm Vətəndaşlar şikayət yazırlar. Azərbaycan Respublikasının prezidentinə. Çünki başqa heç kim baxmır, məcbur o da götürür yazını prezidentə. Ola o şikayət gedib prezidentə çatmır. Prezident administrasiyasından indi hansısa bir məmurun keçir əlinə baxır. Yazını üstün göndərir həmin təşkilata. Deməli mən şikayət eləyirəm. Ustalım ki icra hakimiyyətindən. Mənim şikayətimi prezident administrasiyası göndərir, həmin icra başçısının üstünə ki, ölçü götürür. Mən ondan şikayət eləmişəm, onun üstünə də göndərilir ki, mənim şikayətimə o baxsın. Bu da Azərbaycan. Və biz hamımız bu bataqlığın içindəyik. Heç kim deməsin ki, mən günahkar döyürəm, heç kim deməsin ki, Ay mən belə mən hələ hamımız eyni dərəcədə günahkarıq bu həyatımıza görə bu yaşayışımıza görə Hələlik bu qədər